Herkese salam dostlar, kanalıma videoma xoş gəldiniz. Bu yeni bir videola qarşınızdayım. Videoya keçməzdən əvvəl kanalda siz olmaq üçün abunə butonuna abunə ola bilərsiniz. Video bəyəndinizsə like ata bilərsiniz. Həmçinin dostlar, Telegram kanalımızın linki şərhlərdədir. Burada səhmlər və kriptovalyutalar haqqında məlumatlar paylaşır, alış-satış siqnalları paylaşım. Hər birinizi gözləyirəm. Linki şərhlərdə olacaq. Gəlin video keçək. Bugünkü videoda az büdcə ilə investisiyadan danışacağıq. Deməli dostlar, ilk öncə TradingView-yə daxil olaq. TradingView-də bildiyiniz kimi müxtəlif birjaların, indekslərin, kriptovalyuta, səhim, fon bazarları, həmçinin əmtia bazarları və s. hər birinin qrafikləri, qiymətləri var. Həmçinin istifadəçilərin də öz qrafikləri var ki, bunlarla fikir bildirə bilirlər bu platformada. Bizə nə maraqlıdır? Kiçik büdcə ilə investisiya maraqlıdır. Yəni Nasdaq 100-ə daxil olaq. Nasdaq 100 texnologiya şirkəti Nasdaq 100-ə daxildir. Gördüyünüz kimi dəyəri son vaxtlar çox düşür. Məsələn, bir ayda 3%-dən çox, hətta sizə deyim, güncəl ildə 7%-ə yaxın düşüş yaşayıb dostlar. Bunun səbəbi nədir? Təbii olaraq müharibədir. İran-ABŞ müharibəsi buna nəticəsində əslində müharibə bunun başlanğıcıdır. Yəni ümumi olaraq inflyasiyadır müharibə səbəbindən və yaxud qalxan faiz xəbərləridir. Yəni əgər inflyasiya çoxalarsa, faizlər qalxa bilər. Faizlər qalxarsa, nəticədə investisiyalar daha çox istiqrazlara və yaxud valyutalara yönələr. Yəni kreditlərin sayı artar, həmçinin istiqrazların sayı, daha doğrusu istiqrazlara yatırım edənlər sayı artar. Nəticəsində səhmlərə maraq düşər. Amma dostlar, sizə bunu deyim ki, yəni dünyada hal-hazırda olan enerji qıtlığı müharibə səbəbindən bu uzun müddət davam edə bilməlidir. Niyə? Çünki Avropadır, Asiyadır. Bunlar enerji ixracçısı ölkələrdir. Yəni bu ölkələr özləri enerji istehsalı zəif olduğuna görə, bu enerji dediyimə neft, qaz və digər enerji mənbələri daxildir ki, əsasən müharibə nəticəsində demək olar sıradan çıxıblar əksər istehsalatları. Buna görə də Avropasıdır, Yaponiyadır, Avropadır. Bunlar enerji ixracçısı ölkə olaraq asılıdırlar. Ona görə də və Telegram kanalımızda da var. Gəlin baxaq. Deməli dostlar, belə bir xəbərlər paylaşmışdım sizlərlə ki, İran neftinə olan artıq sanksiyalar ləğv edilib. İran neftinə olan, həmçinin Rus neftinə olan sanksiyalar da ləğv edilib demək olar. Yəni ona görə də neft qiymətlərində düşüş gözləyirəm dostlar. Çünki neft qiymətlərini yüksək saxlamaq çox təhlükəlidir qlobal dünya iqtisadiyyatı üçün. Ona görə də Trumpın bu addımı səbəbi buna görədir. Düzdür, bu düzdür, səhvdir. Bu bizə maraqlı deyil. Bizə maraqlı olan əsas odur ki, neft qiyməti düşsün və nəticədə deməli faiz artımı qorxusu ensin və bazar canlanmağa başlasın. Bizim yatırımlarımız hardadır? Yatırımlarımızın vəziyyəti necədir? Məsələn, AV Texnoloji şirkət səhminə yatırım etmişdik. AV Texnoloji LiDAR texnologiyası üzərindəydi. Gördüyünüz kimi son gün, cümə günü ağır düşüş yaşadı. Bu qura əməliyyatı təhlükəsi var idi ABŞ-ın İrana. Amma gördüyünüz kimi dostlar, mən maliyyə hesabatlarını falan təqdim eləmişəm. Təsəvvür edin, AV Texnoloji şirkət səhmi 2 qat gəlir verib. Bir il ərzində 2 qat. Yəni bu möhtəşəm bir şeydir. Həmçinin Gorilla Technology-də deməli gördüyünüz kimi Hindistanda böyük AI infrastruktur layihəsi var. Bu AV Texnology-dən qısa danışdı, amma yəni illik 2 qat gəlir verib. İstəsəniz baxaq, sonra Gorilla Technology-yə keçək. Yəni bu şirkətlər dostlar normal bazar şəraitində çox mükəmməl şirkətlərdir. Gördüyünüz kimi 30%-dən çox artım verib gəlirdə. İllik olaraq isə 8%-dən çox. Bu keçənlərə nisbətən 2 qat artımdır dostlar və bundan sonra da 2 qat artım gözlənilir. Və sizə maraqlı bir şey deyim, təxminlərdə AV Technology-nin 2029-cu il proqnozu 458 milyon dollardır, yəni illik olaraq. Bu çox möhtəşəm rəqəmdir. Bunun səhmi 100 dollardan belə çox ola bilər 2029-cu ildə, hətta 200 dollarlara yaxın ola bilər. Bu rəqəmləri nəzərə alsaq, həmçinin LiDAR texnologiyası trendi də var, bunu da nəzərə alsaq. Yəni, indikindən təsəvvür edir 10x daha yüksək, 1000 dollar qoymuşsunuzsa 10.000 dollar götürə bilərsiniz 3 ildən sonra.
və hər il, hər ay və yaxud yatırım eləsəniz bu səhmə çox möhtəşəm məbləğlər qazana bilərsiniz. Təbii olaraq yatırım etmək və yaxud etmək sizin qərarınızdır. Sadəcə mən ümumi fikrimi bildirirəm. Yəni bu müharibələrə aldanmayın. Bunlar qısa və keçici şeylərdir. Təbii olaraq 1 il, 2 il davam edən müharibələr var. Hətta Rusiya-Ukrayna müharibəsi neçə ildir davam edir. Amma bazarlara görə bu müharibələr qısa müddətli bir effekt yaradırlar və nəticə etibarilə bazarlar yenidən müharibə olmamış kimi öz artışına davam edir. Məsələn, Gorilla Technology nədir deyək dostlar? Gördüyünüz kimi Hindistanda böyük AI infrastruktur layihəsi üçün 500 milyon dollardan çox müqavilə imzalayıb. Bu möhtəşəm nəticədir həqiqətən. Yəni bu AIV texnolojinin də deməli gəlirləri çox yüksəkdir. Gəlin baxaq, yəni gələcək təxminləri yüksəkdir. Hal-hazırda da pis deyil təbii olaraq. 2027-ci ildə 311 milyon və sizə deyim təxmini olaraq 2029-cu ildə 600 milyondan çox gəlir qazana biləcək şirkətdir. Dediyim kimi daima inkişaf edir. Hindistan bazarı çox geniş bir bazardır. Həmçinin Cənub-Şərqi Asiya dövlətlərinə deməli investisiyalar eləyir, Nvidia ilə əməkdaşlıq eləyir. Ona görə də bu şirkətdən də gözləntilərim çox yüksəkdir, həddindən artıq yüksəkdir. Bundan da 2029-a qədər 100 dollardan çox dəyər görmək, 100 dollardan çox qiymət gözləyirəm. Yəni burada təxminlər bölümündə də var. Yəni hal-hazırda məsələn illik maksimum 40 dollar gözlənilir. Normal bazar şəraitində Gorilla Technology artıq 40 dolları çatmalı idi. Yəni əsas problem bazar şəraitidir dostlar. Bu da müvəqqəti şeydir, düzələ biləcək şeydir. Figma şirkəti, Figma şirkətdə biz 27 dollardan giriş eləmişdik. Figma şirkəti Adobe kimi bir şirkətdir, lakin süni intellekti daha çox istifadə edən şirkətdir. Yəni Adobe kimi deyəndə dizayn məqsədinə istifadə olunur, lakin süni intellekt dəstəklidir. Bu şirkətə də gözləntim yüksəkdir. Burada təxminlər bölümündə baxaq. Gördüyünüz kimi təxminlər bölümündə 45 dollar maksimum həddə, ortalama həddə isə 48 dollardır. Yəni Figma şirkətində də 89% illik maksimum təxminlər var analistlərin. Həmçinin gəlir artışları da pis deyil. Gördüyünüz kimi 2026-da 1,36 milyard dollarlıq gəlir gözlənilirsə, 2029-da 2,22 milyardlıq, yəni təxmini olaraq 2 qat artım deməkdir bu. Pis deyil yəni, həmçinin qiyməti də ucuzdur hal-hazırda, yəni baha deyil, New York birjasında listing olunur. Yəni bu səhmləri ABB, Lea Bank, Yellow Bank fərqli banklardan əldə edə bilərsiniz. Düzdür, mən sadəcə tanıtım edirəm və investisiya etdiyimiz şirkətləri göstərirəm. Nəticə etibarilə yatırım etmək və yaxud etmək sizin qərarınızdır. Strateji, niyə mikrostratejiyə yatırım etmişəm dostlar? Bitcoin holding şirkətidir, Bitcoin xəzinə şirkətidir. Bitcoinin qiyməti hal-hazırda aşağı ola bilər, lakin dostlar həqiqətən də yenə də gec deyil Bitcoinu dəyərləndirmək üçün, yenə də gec deyil Bitcoinə investisiya etmək üçün. Bu Bitcoinə investisiya edən şirkətdir, yəni xəzinə kimi saxlayır rezervlərində. Ona görə bu şirkətə yatırım etmişəm. Yəni dostlar, Bitcoin və Bitcoin holding şirkətləri çox güclü effekt yaradacaqlar. Bu gəlirlərə baxmayın, bunlar data analitika gəlirləridir. Bu şirkət data analitika əlləri satır və bunun gəlirləri ilə borclanaraq həmçinin gəlirlərini xərcləyərək Bitcoin alır dostlar və rezerv olaraq saxlayır. Yəni mənim Bitcoin inancım tamdır, sizi deyə bilmərəm, lakin bu mənim şəxsi fikrimdir. Burada deməli gümüşə yatırım etmiş, deməli SLVP gümüşə yatırım etmişdi. Gümüş haqqında ətraflı video gələcək dostlar. Yəni bunun haqqında yeni məlumatlar öyrənmişəm və gümüş gələcəyi haqqında niyə parlaqdır? Bu haqqda ətraflı video gələcək. SLVP səhminə yatırım etmişəm. Gümüş üçün gümüşün hədəfləri yüksəkdir. Yəni fikrimcə də gümüş uzun müddətli yatırımda çox yaxşı bir əmtədir dostlar. SLVP ETF isə gümüş mədən şirkətləri deməli alır. Ona görə də təbii gümüş qalxdıqca mədən şirkətləri daha yüksək məbləğlərdə pul qazanır və yatırımımız daha təhlükəsiz şəkildə inkişaf edir. Yəni ETF-lər əsasən bir çox şirkətləri və yaxud bir çox təşkilatları öz daxilində saxladıqlarına görə daha təhlükəsiz investisiya hesab olunur. SLVP-də gümüş dəyər artımına görə yatırım etmişəm. Belə dostlar, bugünlük bu qədər. Ümid edirəm
Video maraqlı oldu, anladınız. İnvestisiya, kiçik büdcəli necə investisiya etmək olar? Yəni göstərdiyim şirkət səhmlərinə və yaxud ETF-lərinə müəyyən miqdarlarda yatırımlar edərək, hamısını bir yerə yükləməyərək, məsələn, SLVP-yə kiçik miqdar, daha doğrusu daha iri miqdarda, çünki bu ETF daha az zərər verəcək sizə müxtəlif böhranlarda və s. tutaq ki, müharibələrdə indiki vəziyyətdə. Digər şirkət səhmləri isə Qorila Texnoloji, yəni çox gələcəyi çox parlaq şirkət, Ayva Texnoloji həmçinin və MicroStrateji Bitcoin-ə görə, Figma isə süni intellekt dəstəyinə görə. Belə dostlar, video bu qədər. Bəyəndinizsə like edə bilərsiniz. Sağ olun, salamat qalın. Gələcək videolarda görüşəndə.